xoşlanmaz. O məzardan gəlib gedən hər kəsə ömrü boyu unutmaz, qəhrəmanları heç kimsə. İyunun 6-sı gəldi dünyaya, gəlişi hər kəsə sevinç bəxş etdi. Böyüdü zamanla bizim qəhrəman vətənə, xidmətə, cəbhəyə getdi. Vətən keşiyində elə durdu ki, leytinant rütbəsi aldı ucaldı. Vətən savaşları başlayan zaman Ruslandan geriyə tək adı qaldı. Bu vətən uğruna keçdi canından, şəhid xəbərinə ellər ağladı. Ucaldı nəğmə, axan göz yaşı, solan